Namik məna 3 minə görə arıxdı. Şairə Nazilə Səfərlinin meyxanaçı Namik Mənaya pul uzub. Axşamaz xəbər verir ki, bu barədə meyxanaçı həmin zəwr verişində məlumat verib. O pulu aralarındakı məşədə udduğunu bildirib. Nazilə səxavətlidir. Bir dəfə məni bu kanalda gördü və kökəldiyimi bildirdi. Dedim, hə, çəki almışam, arıxlayaram. O da gəl məcədək. 1 aya 8 kq arıxlasan Sənə 3000 manat verəcəm. Sən udursan mənə ziyafət paltarı alacaqsan dedi. Razılaşdıq. Arıxdım və uddum. Onun mərdliyini həmin vaxt gördüm. Dədiyini elədi. 3000 manat verdi.